Salam hörmətli izləyicilərimiz, Universal Amlaşa Denklindən hər kəsi salamlayıram. Gözəl bir evimiz çıxıb satışa. Evin kupçası, torpağın kupçası, ucuz da bir qiymətə, təcili, əlim yanında pul lazımdır deyə satılır. Bu gördüyünüz yer var ha, diz sot yarım. Bu da qardaşındır, gördüyünüz kimi hasarları daşlarını alıb çəkməyə imkanı yoxdur. Qaz sayğacı qaydasında, şıx sayğacı qaydasında, su 24 saat, mərkəzi kanalizasiya sistemi. İndi imkan yoxdur deyə balaca qapı qoyublar. Gəlin. İnşallah Allah Allah'a baxsa daha da xeyir versin. Çox gözəl bir dənə həyət evdir, hörmətli izləyicilərimiz. Baxa bilərik. Əla var. Gəlin keçək. Həyətin geniş bir maşallah. Mənim nəsib yəni burada bir dəqiq kəsini çəkir. Vay vay vay. Bu da nə var? Bu da nə var? Pomidor var. Hörmətli izləyicilərimiz. Pomidor öz həyətində. Əla. Əla. Super. Qəşəng. Buradan padvalı da var. Keçək indi. Bax, buradan padvalı var hörmətli izləyicilərimiz. Baxa bilərik. Padvalı betonla, keyfiyyətlə işlənilib. Fundament görsənir. Keçək indi evlə tanış olmaq. Kürsülü evdir. Şəxsi özü üçün tikilib. Münasib də bir qiymətə satılır. Evin kupçası, torpağın kupçası. 1, 2, 3, 5, 6, 7, 8, 9. 9 daşın üstündə kürsülü həyət evimizdir. Allah alana da, satana da xeyir versin. Keçək bu evlə tanış olmağa. Burada hörmətli izləyicilərimiz. Koridor sistemidir. Girən kimi istipol eləyiblər. İstipoldur baba. Bələ bir dənə var ya. Burada cici bir dənə otaq. Baxar Kombinin xəttləri çəkilməlidir hörmətli izləyicilərimiz. Kombinin xəttləri çəkilib hazır. Hazır. Biraz zavada baxa bilərik. Qəşəng. Qəşəng qaydasında hər bir şey qaydasında. Bax, belə. Gəlin keçir. İnşallah növbəti bir otağa. Keçir növbəti bir otağa. Burada bir dənə yataq otağıdır. Baxa bilərik. Pol vurulur. Qoşa daşdan tikilib. Radiator xəttləri çəkilib. Evin tavan hündürlüyü maşallah çox hündürdür. Yerdə polu vurublar quruyub. Tam quruyub. Üstündən bir şirkofka eləyib bir laq qurdura bilərsiniz. 100-150 manat xərci var bunun. Cüzi bir aboyzadın yazıb uşaqlar buranı. Burada da sanuzelidir. Bak, kapeli, litrali, bitmini tutası, hər bir şey qaydasında. Bir sözlə, bak, belə evdir. Burada ona da maşallah görsün, divan uzadı qoyublar. Hürmət, izləyəcəm. Hol kimi də istifadə eləməyə. Məsələn, gəlirsin, otursan burada. Şəxsi tikiliyə başqa şeydir. İstipoldur. Bütün ev istipoldur. Bir baba bir dənə yeri götür, istipoldur. Burada da mətbəxtir. Mətbəxə də istipol eləyiblər. Baxa bilər, mətbəx də istipoldur. Keçək növbəti bir otağa da. Bir dənə də yataq otağı buradadır, hörmətli izləyicilər. Qəşəng, hündürlük, qəşəng üzlü şifalovkasına qədər vurulub, polu qəşəng vurulub. İndi xuduzi bir xərci var, 305 manat xərci var. Münasib bir qiymətə verilir. Pərdi yaşayışdır. Təxmini 3 sota yaxın, 2.8 sot torpağı var. Kupçalı, fərdi yaşayış, evin də kupçası var. Yəni, ipotek ilə istəyən də olsa ala bilər. İnşallah real alıcılar tələssin, evə əldən qaçırmasın.